Match the words with their definitions. Leksik izahlara göre sözleri uyğunlaşdırın. Brave, cəsur. Dangerous, təhlükəli. Friendly, səmimi. Kind and nice to people. İnsanlara karşı xoş niyetli ve səmimi olmaq. Bu üçüncü variantda olan sözümüzə uyğun olduğu için friendly'ye A variantını seçmiş olacağıq. Not safe and can hurt you. Təhlükəsiz olmayan, səni incidə bilən. Yəni təhlükəsiz olmayan dediyimiz üçün təhlükəli, dangerous sözünə uyğun götürəcəyik ikinci versiyamızı. Not afraid to do something scary. Qorxulu, dəhşətli bir şeylər etməkdən qorxmamaq, çəkinməmək. Bu brave, cəsur sözümüzün leksik izahıdır. Demək ki, 1C, 2B, 3A. A variantı düzgün cavabımız olacaq.